Kızlar salam, qorxmayın. Yaralı deyiləm. Yeni moda teyiblər bilirsiniz. Mən də sınamağa qərar verdim. Əlbəttə ki, məndə qırış problemi o qədər çox deyil. Ama niyə də qarşısını almayaq? Belə təbii botoks effekti verən teyiblərlə. Baxın, mən belə sifariş verdim Trend yoldan. Burası belədir. Sonra içində iki dənədir. Çox da görəcək. Məsələn, mən düşündüm, gecədən edeyim. Gündüz belə gəzmək mümkünsüzdür. Ama çox danışan, gülən, qırış yaradan, qırışa səbəb olan üzdəki yəni emosiyalar, hansılar ki, ve çox gülü, onlar günüzdə 4-5 saatlığına yapışdıra bilər. Məsələn, məndə problem yalnız bu hissədədir. Burada bir qırış var. Yatanda məsələn çənəm belə gedir. Burada qırış yaranır. Nə qədər masaj eləsəm də yenə də azmaz olur. Hər gün gərək nəsə bir şey edəsən ona. Ama bunlar yani yeni moda deyiblər. Qırışın qabağını çox yaxşı alır. Çünki biz hərəkət elədikcə orada sabit qalır. Yani əzələni sabit saxlayır. Burada da bilirsiniz de çox vaxt belə eləyirik. Baxın görürsünüz eləyirəm ama sanki bu onun qarşısını alır qoymur. Oranın qırışmasına. Baxın benim alnımda qırışlar yoxdur demək olar ki. İndi mən məsələn zamanında bilirsiniz, yəni səhifədən izləyirsiniz, görürsünüz nələr istifadə edirəm. Amma kimdə ki belə belirgin qırışlar var. Məsələn, birini yapışdırın, baxın. Məsələn, bakıyorsunuz, məndə burada yoxdur. El adımda var, belə qırışlar var. Dartmadan, ilk öncə nə deyim? İlk öncə üzünüzü tərtəmiz yuyursunuz. Sonra losyonlarla ya da ki, micellar suyla tərtəmiz silirsiniz, salfetka ilə qurudursunuz, qupquru olmalıdır bunun yapışması üçün. Kremli qətiyyən olmamalıdır. Yani indi gecə eləyirəm deyə işıqlama da yaxşı olmaya bilər. Qupquru, tərtəmiz, dəriyə baxın, üzümdə heç nə yoxdur. Sadəcə bundan yumuşam, bundan da silmişim. Daha təmiz dəri də olsun. Evet, baxın, belə kağızdır. İstədiyiniz ölçüdə ölçürsüz birinci. Məsələn, buranı ölçürsüz, bu boyda kəsirsiz. Hərənin özünün üz ölçüsü. İstəyirsiniz, nazik eləmək üçün belə kəsə bilərsiniz. Amma kağızda kəsirsiz, sonra ayırırsınız. Deyir ki, burada kiminsə qaz ayağı vardı. Gecədən istifadə edib yatanda 8-9 saat polunu qala bilər. Heç bir ziyanı yoxdur. Gün boyu da evin içinde de böyle gezə bilərsiniz. 4-5 saatlığına gecədən de eləyib yata bilərsiniz. Yani zamanla şok olacaksınız. Her yerde de bakabilirsiniz ki bunlar nizi netice verir. Kim ki böyle etmeyi bacarmayacaksa mənə profilden daxil WhatsApp'a yazabilir. Bilişte ederek. Sizinle kursu da size geçmiş olarım. Bunu necə edirlər? Mən özümde bunları etməyi öyrənirəm. Böyle daha estetik, daha güzel de kəsmək olardı. Neyse, benim en çok problemim bu hissedir aslında. Ama buralarında karşısını alırım. Çünkü gece yatanda her cür üzümüz her cür olur da. Səhər duranda mesela eğer 5-6 saat belə yatmışıqsa burada o iz yaranmağa başlayır normal olarak. Ve burada kolçe veneralar olur da belə. Mesela orada yapıştırmaq olur, bu hissələrdə yapıştırmaq olur. Harada qırış, belirgin, dərin qırış varsa ora öyle yapıştırabilirsiniz.